Ermənistanda ikinci Qarabağ müharibəsi zamanı orduda baş verən intizamsızlıq və fərarilik halları ilə bağlı daha bir cinayət işi məhkəməyə göndərilib. Bu barədə Ermənistan mətbuatında məlumat yayılıb. Belə ki, 2020-ci ilin oktyabrında Ermənistan ordusunun hərbi hissə və batalyon komandirlərinin yuxarı komandanlığın əmrini yerinə yetirməkdən imtina etməsi ilə bağlı növbəti cinayət işi İrəvan məhkəməsinə göndərilib. Bildirilir ki, istintaq altında olan zabitlər döyüş əməliyyatları zamanı sonradan Fövqəladə Hallar Nazirliyinin rəhbəri olmuş Andranik Piloyanın əmrinə tabi olmayıblar. Təqsirləndirilən şəxslər əməllərini ağır mənəvi psixoloji vəziyyətlə izah ediblər.